Teşekkür ederim. Başa düşürüm. Ben üçüncü olduğum için mümkün kadar kısa tutmaya çalışacağım. Çünkü yorulmuşsunuz. İnsan beyninde potansiyelin müeyyün yerde gider, limitlidir. Ona göre kısa tutacağım ve maraqlı etmeye çalışacağım. Tağıyev'in vefatından 102 yıl geçir. Ama Tağıyev'i biz hatırlayırız. Tağıyev ile bir mühitte, ile bir iş görmüştü ki, insanda ancak tercih doğurur. Kapitalizm münasibetleri amansız formada inkişaf edildi. Kapitalizm almağa ve toplamağa esaslanır. Kapitalizmde vermek yoktur. Üstelik Tağıyev'in yaşadığı dövür inhisarçı kapitalizmidir. Yani herkes yığırdı, basırdı, ezirdi, topluyordu. Ama Tağıyev verirdi, vermeyi başarırdı. Tağıyev adi bir insan, efel bir insan, avam bir insan değildi ki, o versin, dağıtsın. Hem yığırdı, hem de paylayırdı. Neydi Tağıyev'i belə bir xeyriyyətçiyə çevirən? Bu barədə düşünmək lazımdır. Kapitalizm mən üzərində qurulub, sosializm biz üzərində qurulub. Amma sosializmin bizi, mexaniki bizdir, orada heç bir dəyər yoxdur. Niyə biz bizik sualına hələ də sosialist iqtisadçılar aydın cavab vermirlər. Orada çox anormal formada kollektiv şuur inkişaf etdirilirdi. Ayrı-ayrı bacarıqlar nəzərə alınmırdı. Ona görə də SSR-i iqtisadi səbəbdən çöktü. Amma kapitalizm hələ yaşayır və bundan sonra da yaşayacaq. Amma mexanik olaraq yaşayacaq, pula görə yaşayacaq. Kapitalizm değerlerin olduğu bir toplum değil, bir farmasiya değil, orada değer yoktur. Lakin bizim Zeynalabdin başa düştüğümüz mənada kapitalist değildi. O xeyriyyəçiydi. Ne üçün axı? Belə bir insan 50 il ərzində 1870-ci ildən 1920-ci ilə qədər kəsilməz və dönməz surətdə ancaq xeyriyyəçiliklə məşğul olur. Özümüzə sual verək, bir iki adama yaxşılıq edirik, yaxşılıq etdiyimiz insanlardan biraz nankörlük gördükdə özümüzə söz veririk ki, mən bir daha işimə yaxşılıq eləməyəcəm. Bilirsinizmi, niyə biz bu qənaətə gəlirik? Çünki yaxşılıq edərkən onu dəyərə otuzdura bilmirik. Niyə mən yaxşılıq edirəm? Tağıyev bütün bunları dəyərə otuzdura bilmişdi. Tağıyev her şeyden qabaq səmimi, mümin, müsəlman idi. Müsəlman ailəsində tərbiyə almışdı, müsəlman kimi yaşamışdı, müsəlman kimi də öləcəkdi. Tağıyev haqqında onun xatirələrində deyilir ki, Səttarxan inqilabı zamanı İrana kömək edir və bu vaxt çar çinonikləri ona bu işi dayandırmağı xahiş etdikdə İndi sizə deyəcəyim sözləri, ibrətamiz sözləri dilinə gətirir. Deyir ki, İrandakı qarşılıq nəticəsində bir çox müsəlman didərgin düşüb, uşaqlar, qadınlar ac qalıbdır. Şəriətimiz bizə əmr edir ki, onları darda qoymayaq. Əgər onlara biz kömək etməsək, dində küfür işləmiş olur. Yəni, Tağıyev xeyriyyəçiliyinin dönməzliyi, davamiyyəti onun hər şeydən qabaq müsəlman kimliyindən gəlirdi. Tağıyev xeyriyyəçiliyi İslamın iki konsepsiyasına söykənirdi. Xeyrxah insan konsepsiyası, bir də Allah adına edilən yaxşılıqlar hesabına ahirəti qazanma konsepsiyası. Tağıyev xeyrxah insan idi. Kapitalizmdə mesenatlıq var. Xeyriyyəçilik və xeyrxahlıq yoxdur. Çünki kapitalizmin verməsi dəyərə əsaslanmır, marağa əsaslanır. Baxın, bilgi isə müəyyən işlərlə məşğuldur. Amma kifayət qədər mətbuatda onun bu işləri nə üçün görməsinə dair konspirativ fikirlər dolaşır. Amma Tağıyev haqqında bircə fakt da sizin qarşınıza çıxmaz. Tağıyev çox səmimi insan idi. Bilirsiniz mi? Tağıyev hayatının mənasını bizdə görürdü, məndə görürdü. Bu, hər insana
kısmet olası düşünce değil. Özde indiki dövrde biz mən diye düşünürük. Egosentrik bir fertte formalaşır. Biliyimiz var, geyimimiz var, keçimimiz var. Ama ruhumuzu itiririk, kalbimizi itiririk. Çok sabahlı danışabilir birisi. Çok güzel görünür. Her şeyi bilir. Ama mesele kiminse bölüşmek meselesine gelince o yoktu ortada. Çünkü ruh itirilir. Ruh itirilirdi. Bu bakımdan Tağıyev geniş ruha sahip insanıydı. Məhz geniş ruha sahip insanlar təmənnasız verməyi bacarırlar ve bunu ömürlerinin sonuna kadar edirlər. Əsla kiminse nankörlüğü, dönüklüyü onları ruhdan salmaz. Onsuz da mən bu yaxşılığı içindən geldiği üçün edirəm. Rəbbim üçün edirəm. İnsanlara göre eləsəm, insanlar dönüklülər, nankör çıxa bilərlər. Bayaq dediğim söz, hər birimizin başına gəlib, mən bundan sonra bir daha kimsə yaxşılığı eləməyəcəm. Olub, yəni inanmıram ki, başınıza gəlməsin. Bax, bunu etməmək üçün yaxşılığınızı dəyərə otuzdur. Dəyər qısasını insan olun, altruist olun, fədakar olun. Kapitalizmdə fədakarlıq yoxdur. Kapitalizmdə mən var. O insanlar fədakar insanlardır ki, 21-ci əsrdə dəyərlərini qoruyub saxlaya biliblər. Fədakarlıq dəyərlərdən irəli gəlir. Bugün dəyərlər harada var? Bunu özünüzə sual verin. Bugün universitetlər bizə ancaq bilik öyrədir. Və hətta daha cəsarətlisini deyim, bugün təhsil bizə universitetə qəbul olunmağın yolunu öyrədir. Bunu çox cəsarətlə deyirəm. Bizim bütün dünyada belədir. Təhsil bizə təhsilin müxtəlif pillələrini adlamağın yollarını öyrədir. Sovet təhsili bu baxımdan heyrətamiz üstünlüyə malikidir. Sovet təhsili Sovet ideologiyasına xidmət edirdi. Ona görə də o təhsil bütünlükdə Sovet insanının yetişdirilməsinə yönəlmişdi. Yəni şəxsiyyət formalaşdırıldı. Amma bugün təhsil bizi daha çox biliklə təmin edir. Bizim ancaq zəkamızı qidalandırır, lakin ruh yaddan çıxır. Əvvəl müəllimlər təkcə təlimlə məşğul, təhsillə məşğul olmurlar, həm də təlimlə məşğul olurlar. Onlar həm də tərbiyəçi idilər. Bugün elə bir vəziyyət yaranıb ki, dəhlizlərdə biz müəllimlər gedərkən tələbəyə biz yol veririk, tələbə bizə yol vermir. Biz tələbəni görəndə başımızdan papağını çıxarırıq, tələbə papağını çıxarmır. Auditoriyada bu cür oturur. Bunlar, halbuki o tələbə əla oxuyur. Və sabah görsün, ən yaxşı dünyanın ən yaxşı universitetlərindən birinə qəbul olunacaq. Ruhsuz bir insandır. Belə insanlar heç vaxt verməyi bacarmırlar. Onlar ancaq özünü düşünürlər. Belə insanlardan ehtiyat edin. Belə insanların pulu olduğu zaman o ancaq özünü düşünəcək. Ana müəllimin bayaq dediyi siyahıya öz adını da yazdıracaq. Amma görəsən, Tağıyevin adının olduğu o xəyali siyahıya adımızı yazdırmaq istəyirik mi? Onun üçün ancaq biz özümüzü yox, hətta başqalarını düşünməliyik. Bu altruist təfəkkürdür. Bilirsiniz mi? Həyat çox qısa və amansızdır. Həyat ölümün fonunda çox acizdir. 100 il əvvəl yaşayanlar bugün yoxdurlar, bu 100 il sonra biz de olmayacaq. Və anar müəllim bayaq o babalarınızın evinizdə siz yaşayırsınız bu sualını verdi, amma fikrimcə davamını gətirə bilmədi. Yəni görünür başqa fikirlər onun yayındırdı. Anar müəllim demək istəyir ki, o evlər artıq sizin deyil, orada başqaları yaşayır. Yəni dünya budur, bugün yığdırlarınız hər an əlinizdən çıxa bilər. Ən azından ölüm faktoruna görə, xəstəlik faktoruna görə. Ona görə də həyatda yaxşı iz qoymağa çalışır. Bu həyatla bağlı məsələdir. Və siz dost seçərkən biliyinə görə, qiyminə görə qiymətləndirmirsiniz. Etibarına görə insanı seçirsiniz. Bəs o etibarlı insanlar, o dürüst insanlar, bax, kiminləsə paylaşmağı bacarırlar. Egoist insanlar heç vaxt paylaşmağı bacarmır. Çünki mən mərkəzli düşünürüm.
Mərkəzi özünü qoyub, başqaları ondan aşağıdadır. Xoşbəxt o insandır ki, özünü heç kəsdən fərqləndirmir. Və əmin olun ki, insan toplamaqla rahat yaşaya bilər. Bu, bir çox problem əl edir. İnsan həyatını rahatlaşdırır. Amma rahatlıqla xoşbəxtlik ayrı-ayrı anlayışlardır. Hər insan xoşbəxt ola bilmir. Xoşbəxtlik daxilən rahatlıqdır. Pul isə insana biyoloji rahatlıq gətirir, instinktiv rahatlıq gətirir. Biz ruhi rahatlıqdan danışırıq, onun adı xoşbəxtlikdir. Ruhi rahatlıq insanda həm də o vaxt yaranır ki, biz başqalarına ürəyimizi açırıq. Onunla bütövləşə biləndə biz rahat edirik, xoşbəxt insan ola bilirik. Başqaları üçün yaşayanda həyat mənalı olur. Və bunu istər fərdi təcrübə olsun, istər ətraf insanlarda gördüyünüz hallar olsun, heç kəs inkar edə bilməz. Bugün ata-ana kasıb ola bilir, amma övladı üçün çalışdığını, onun kənardan üzündəki sevincə baxın, oğlu universitetə qəbul olunub, yaxud o, oğlu hansısa bir uğura imza atıb, o kasıb, əlləri qabarıq, qabarlı atanın üzündəki sevinci görürsünüzmü? Çünki oğlu üçün yaşayır. Amma yine ata da vardır ki, zəngindir, əlləri pamlıq kimidir, oğlunu və ya ailəsini heç vaxt düşünməz. Oğlunun uğurları və ya uğursuzluğu, həyat yoldaşının istiqamlarını qətiyyən narahat etməz. Davamlı şəkildə onun üzündə narazılıq və torpaq rəngi vardır. Ruhu ölmüş insandır. Tarih ruhunu xilas etmişdi həm dünyada, həm də ahirətdə. Mən də hər birimizə həm dünyamızda, həm də ahirətimizdə ruhumuzu xilas etməyi tövsiyə edirəm hər birimizdə. Səbirlə qulaq asdığınıza görə öz dərin minnətdarlığımı bildirirəm. Sağ olun.